Herkese salam dostlar, mən Rəşad, dünyanın ən möhtəşəm YouTube kanalındasınız. Bugün az və yüksək reytingli iki oteli qarşılaşdırmaq üzrə İstanbula gəlmişəm. Yüksək reytingli otelimiz isə Ankara'da olacaq. Bildiyiniz kimi Airbnb kimi proqramlarda otel kirayələmək olur və bu otellərə yazılan şərhləri, bu otellərə verilən reytingləri rahat bir şəkildə görə bilirik. Və yazılan bu şərhlərdən otellərin nə dərəcədə yaxşı və ya pis olduğunu az-çox təxmin eləmək olur. Gəlin sizə ilk öncə Taksimdən bir küçə sonra həyatın necə dəyişdiyini göstərim. Oradan yuxarısı Taksimdir, get-gedə normallaşır. Bu küçəyə baxdıqda isə bir puanlı olduğunu başa düşmək olur. Çünki get-gedə bu tərzdə evlər artmağa başlayır. Otelin olduğu küçə buradır. O qədər dikdir ki, yəni buradan aşağı böyle qaçmağa başlasan böyük ihtimal ağız üstə düşüb oradan da aşağıya doğru girəcəm. Bidonluq suları Azərbaycana götürməyə fikirləşir. Dəhşət bir dik yol var. Hansı ki, buranı dik qalxsaq öləcəyik. Düşmək də çətindir, amma biraz dözmək olur da. O adam buraxanda gedir. Xalastoyda buraxırsanız aşağı. Ayda qışda burada babat xizək gedər. Dəhşət. Çək. Otelə yaxınlaşırıq. Az öncə başımı bura çıxdı. Ona görə yemək lazım. Pilləkənlər çox dardır. Burada hazır uzunluğumu çəkir. Uzunluğumu sizə anlata bilməm. Böyük ihtimal bu apartman sonradan tikilib iki binanın arasında. Çünki pilləkənlər anormal dərəcədə dardır. Və bizə otağı ən yuxarıdan verirlər. Bilmirəm, buralar doludur nədir? Qəribədir. Zorlu mücadilələr sonucu otağımıza çatdıq. Otaq ən yuxarıdadır. Buradan o tərəfə pilləkən yoxdur. Burada bir dənə qoruyucu olması yaxşı olardı. Buradan çünki sürüşdüyünə həyatın son anlarını yaşaya bilərsin. Qapı çox qəribədir. Açanda da çox çətinlik yaşadıq. Sanki qırılıb sonra düzəldiblərmiş kimi. Onu demək istəyirəm. Məncə bu qapını bir dəfə qırıblar. Çünki burada kafedə də şey var yəni. Belə. Bəli, düz 6 mərtəbəni ölə-ölə qalxsaq da və tənginəfəs oldum səsimdən də bayaq başa düşdüyünüz üzrə. Bir 5 dəqiqə dincəldim, hələ də tərliyəm, hələ də yorğunam. İstəyirəm sizlərlə birlikdə Airbnb-də bu otelə gələn şərhləri oxuyaq. Hansı ki, bütün şərhlərdə şikayət var. Bir dənə normal, burada müsbət şərh görə bilmədim. Yəni bir otel nə qədər vasıfsız ola bilər ki, bu qədər pis şərhlər gəlsin də. Bir də şərhlərin çoxusu da köhnədir ha. Bu qədər müddət keçdi lan, bir düzəldin artıq özünüzü. Yəqin ki, müştərisi var, heç umurlarında deyil, çox qəribədir. İlk şərhə baxırıq. Tek yanı uçuk olmasın. Həqiqətən binanın remonta ehtiyacı var. Direkt binanın dəyişməyə ehtiyac var. Bina çox köhnədir. Remontu da belə bir şeydir. Kraskaların rənginə bax. Hansı ki, mən daltonikəm rəng seçəmirəm. Ona rəğmən bu rəngi seçə bildimsə, siz daha çox seçərsiniz də o rəng fərqini, onu deməyə çalışıram. İkinci şərhimizə baxaq. Asansörsüz 5-ci katda bir oda verdi. Oda gerçekten resimdeki gibi değildi. Bu arada şəkillərini qoyacağım. Həqiqətən fərqli bir otaqdır bizdə də. Və bizdə də çox yuxarı bir mərtəbə verdilər. Bilmirəm niyə. Çevresi biraz şüpheli və qarib. Haqlı, çox qəribədir. Taksimdə idik bayaq, bir sürü turist var idi. Buraya keçəndə sanki maddi durumda bir təbəqə dəyişikliyi yaşadıq. Burada fərqli insanlar, biraz da belə şübhəli insanlar daha çoxdur. Çevresi biraz şüpheli və qarib. Odalar və banyoların bakıma ihtiyacı var. İndi onu birazdan sizə göstərəcəm. Bu arada məncə haqlıdır. Həqiqətən remonta ehtiyacı var. Tavsiyə edilməz. Yəni tövsiyə edilib edilmədiyini ilk gündən müəyyən eləmək biraz çətindir. Bugünkü gündə desəm tövsiyə eləyərəmmi? Yəni qiymətinə görə yaxşıdır, qalınlar. Amma önümüzdə keçən günlər ərzində axşamda yatıb görəcəyik. Təcrübə əsasında biləcəyik burada qalmağı tövsiyə eləyərəm kiməsə ya yox. Tərimə baxın, hələ də tərləyirəm. İnşallah kondisioner işləyər. Aynen. Və bir də qəribəsi odur ki, otelin yorumlarına cavab verən işçisi, da bilmirəm bu otelin sahibidirmi, direkt məncə onun üçün ayrıca bir işçi də tutmayıblar. Yorumların hamısını tərsləyir. Ulan biz siz mi haqlısınız? Bu qədər pis yorum gəlib, hamısını tərsləyir. Məsələn bir turist, Alman turist yazıbdı ki, mənim karıma belə baxdılar, şey yazır ki,
Sizin məncə psixoloji problemləriniz var, bizdə elə bir şey olay yaşanmayıb. Ulan hamısını tərsləmə də, siz mi haqlısınız? Kaldığım yerde sinek doluydu ve kapıyı dışarıdan biri içse açılacak gibiydi. Hakkıdı bu arada, kapı kırılık. Büyük ihtimal bütün mertebelerde değinildi. Buradaki büyük ihtimal eyni mertebeni veriblər. Saç kurutma makinesi var ve duşun yanında açık bir alanda duşta çıktığımda kullandığımda çarpıldım. Bir kablosu dışarıdaymış. Söyleyeceklerim bu kadar. Mən fen görmədim bu arada hamamda. İndi o sizlərlə birlikdə baxarıq. Belə hamısında yenə tərsləyir. Məsələn bu fen məsələsini yazıb ki, mümkün deyil kimi bir şeylər yazıb. Nəysə uzatmayaq. Məncə direkt bu az reytingli otelimizin incələməsinə keçək, görək şərhlər nə dərəcədə düzgündür. Təcrübə əsasında da sizə gündəlik olaraq nələri görüb görmədiyimi deyəcəm. Bu görüntülər biraz midə bulandırıcı ola bilər və ya qoxusundan dolayı da ürəyim bulanmış ola bilər. Hər tərəfin qıraqları belə qaradır. Unitazda qıraqları qaradır. Burada Vanikin qıraqları da falan da hamısı qaradır. Yəni bir oteldə bunlar olmamalıdır. Bu olmamalıdır. Bu yaxşı onu bildik, qaralıb. Vaxtilə tez-tez təmizləsəydi zaten qaralmazdı. Bu nədir? Ulan sabun ləkələrdir, nədir? Bari onu təmizləyərdiniz. Belə də ki, o pişi hər yer çat falan. Əməlli başlı remonta ehtiyac var. Və fen şərhini tam başa düşmədim çünki fen yoxdur. Bəlkə də bizdən sonra götürüblər ya da bəlkə də başqa mərtəbələrdə fen var, amma bizdə fen yoxdur və bu çox qəribədir. Çünki bir oteldə fen mütləqdir. Tamam, şampun veribsiz, amma saçımızı nə ilə qurudacağıq? İndi yayda özü quruyur saçımızı, qışda gələnlər neynəsin? Otelin ümumi görüntüsü, yəni otağın ümumi görüntüsü bu formadadır. Belə çox cırıqlar olan bir çarpayı var. Bəli, bunu mən eləməmişəm, deyirəm bir şey deyim ki, belə siqaret yanıqlarına oxşar yanıqlar. Həqiqətən rəng fərqi, az öncə dediyim kimi olan divarlar. Burada minik bir balkon var, istəyirəm balkonu sizə göstərim. Balkona çıxaq. Ya, balkonun belə çöküb-çökməyəcəyi çox şübhəlidir. Burada belə bir masa var, sanki oteldə hər şey tanmış kimi bunu da qoyublar. Yəni qoysunlar, nə deyirəm ki. Burada belə mənzərə deməyə min şahid istər. O tərəfdəki binalar okeydir. Muhabbətlər niyə belə qəribə səslər çıxardır? O tərəfdəki binalar okeydir bu arada, amma bu tərəfdəki binalar həqiqətən mənzərə demi deyilmi qarib. Az öncə bu arada bu kondisioneri açmağa çalışdıq. İşlədi. Başladı. Hava üfürür, amma çöldəki havanı üfürür. Bəli, soyutmur. Böyük ehtimal qazı bitib. Sən də təbii otelsən, buna niyə nəzarət eləmirsən? Burada 1959-cu ildən qalma Vestel'in televizoru var. Bu da işləməsə də sözüm yoxdur. Heç yoxlamaq belə istəmirəm, amma nəsə də gəlin yoxlayaq. Hardan açılır bu? Necə açılırsan sən? Televizorda bir zəhmət işləsin. Televizyon işləyib işləməməyə də mənə bir qatqı vermir, yəni. Hazırda bu oteldə hər şey pis olsun, televizor işləsin, umurumda belə olmaz da, yəni. Mənim üçün əsas olan şeyləri videonun axırında bildirəcəm və şərhi də o formada yazacağam. Divarların qıraqları full bu şəkildədir. Burada bu formadadır. Yəni, bilirsiniz necədir? Elə bir ki, normal bir evdir də. Yəni, normal bir ev dediyim, kiminsə evidir də, sanki belə olmalıymış kimi. Lan, bura qonaq gəlir, bura pul verəcəm, bura oteldir, siz yaxşı remontu zəif olsun, amma səliqəli təmiz olsun. Tualetdə niyə qoxu gəlməlidir də bir oteldən? Günün gedişatında görək nələr dəyişəcək, nələr olacaq, bizi nələr qarşılayacaq. İnşallah yatdığımız yerdə bizim martılar pəncərədə qırıb oğurlamazlar. Çox qəribədir, həqiqətən. Ən qorxduğum da böcəkdir bu arada, tarakan, gənə falan. İnşallah elə şeylər bizi yatdığımız yerdə yaxalamaz. Xəstəlik olaraq çox təhlükəlidir. Son zamanlarda yenə çox sürətli bir şəkildə bütün dünyada yayılır. Xüsusilə də Türkiyədə də çox yayılıb. Ona görə buradan keklik qardaşlarımıza salam olsun. Dostlar, az öncəki videodan düz 1 saat keçib. Gəlin görək suda dəyişikliyi varmı? Yoxlayıram. Bəli. Möhtəşəm. Bəli, gecə saat 11-dir. Taksimdən bir küçə arxadayam. Təxmin eləyin nə oldu? Bəli, sular kəsilmişdi axırıncı dəfə. Sular gəlmədi. Yəni bildiyiniz hələ də sular gəlmədi və biz dedik ki, heç olmasa yemək yeyək, başımız qarışsın. Çünki mən duş almaq istəyirəm, amma sular gəlmir. Buna görə də çıxdıq çölə. Böyük ehtimal qaydanda da gəlməyəcək sular. Çox qəribədir. Yəni soruşduq resepsiyondan, dedilər ki, suyun gəlməməyi bütün məhrədəndir də, yəni bütün evlərdə gəlmir. Bu normaldır. Anormal olan tərəfi oteldə bunun davam edəməsidir. Sizin ehtiyat çəniniz olmalıdır, nə bilim, bir şeylər eləməlisiniz. Bilmirəm, bunu mən fikirləşməməliyəm. Otel olan sizsiniz. Müştəri məmnuniyyəti önəmlidir burada. Suyun gəlməməyini mənə demə burada. Nəysə, çox qəribə idi. Ankaradakı oteldə inşallah
Belə şeylər olmaz. Görək. Gəlin sizə biraz çölü göstərim, keyfimiz yerinə gəlsin. Sapsarı taksilər. Dəhşət çox taksi var Türkiyədə. Bəli, evə gəldik və biz bu dik pilləkənləri bu yorğunluqla yenə qalxmağa çalışırıq. Gəldik otelə, su yoxlayırıq. Möhtəşəm. Yəni bura gələndən bəri su da gəlmədi, evdəki heç bir texnoloji şey işləmədi. Həqiqətən bu dəqiqə oteldə işimizə yarayan tək şey bu kravatdır. O da Allah bilir necədir, birazdan yoxlayacağıq onu da. Bəli, artıq yatağa uzandıq. Bu arada nəyin fərqinə vardım? Həqiqətən bir dənə bir şey öz vəzifəsini doğru şəkildə yerinə yetirsə, mən deyəcəm ki, oteldə nəsə düzgünlük var da, işıq titrəyir. İşıq titrəyir dedim və işıq titrəməsindən dayanırdı. Deyəsən mənim səsim hardan seçdirlər, çox qəribədir. Tək arzum yatdığım yerdə tarakan və ya hər hansı bir hörümçək növünün üstümə dırmaşmamasıdır. Başqa heç nə istəmirəm. İnşallah çox güvənli bir yuxu danışamıram. O qədər yoruldum ki, o qədər məni yordu ki bu gizli stresslər. Yəni şərhlərə artıq qatılıram. Artıq yox, çoxdandır qatılıram. Dediklərin hər biri demək olar ki, düzdür. Bir dənə işçilər hissəsində bir problem görmədim. O da görək ilərləyən hissələrdə nəsə bir dəyişiklik olacaqmı? Amma oteldə heç nədən razı qalmadım. Bir dənə yataq, inşallah səhərsə, işıq titrir bu arada yenə. Yataq səhərsə deyəcəm, kravat performansını. Çox güclü bir külək var bu arada. Neyse, gecəniz xeyrə. Salam. Səhər saat 11-dir və yuxudan oyandım. Oyanar oyanmaz getdim suyu yoxladım, görüm su gəlirmi? Bəli, su gəlir. Amma problem nədir? İsti su gəlmir. Hər saniyə bir problem qarşılayır bizi. Gecə boyu necə yatdıq desək, kravatda bir problem yox idi, kravat rahat idi, ancaq hava səhərə doğru hədsiz dərəcədə isindi və kondisionerə ehtiyacı oldu. Bildiyiniz kimi də kondisioner işləmirdi. Belə bir problemlə üzləşdik. Pəncərələri açdıq, külək gəlmirdi. İndi külək var, amma səhər yox idi məsələn. İsti suyun da gəlməməyindən məcbur soyuq su ilə duş aldım. Saçım da ıslaqdı çünki fen yoxdur. Oteldə hər şey üst-üstə gəlir və heç nə yolunda getmir. Həqiqətən çox əsəbləşdim. Ən çox da isti suyun gəlməməyinə. Hər şey üst-üstə gələndə də verdiyim pulu yadımda deyil nə qədər idi. 190 neçəsə dollar idi. Yadıma sallı və dəli oldum ki, lan bu qədər qiymət. Tamam, 10-20 dollar artıq verib daha yaxşıdan da qala bilər sporlarda, amma biz bu video üçün bunu yoxlayırdıq. Siz eləməyin. Evdə deneməyin arkadaşlar. Bina çox qəribə bir yerdədir, belə qəribə bir küçədədir, aralıqda bir yerdədir. Ona görə havası da belə anormaldır. Gah skvaznak eləyir, gah gecə gic-gic mahnılar qoşurlar, qışqırırlar. Mahnının tamam, sorun deyil. Mahnı hər yerdə var. Amma söyüş söyə-söyə birilər qışqıraraq keçir, biri bilmirsən nədir məqsədləri, yəni bu necə bir küçədir. Filmin içində yerə bu çox qəribədir. Həqiqətən heç modum yoxdur. Gedirəm yemək yeməyə. Yəni şərhlərdə yazdıqları hər şeyə artıq mən qatılıram. Hər yer remontsuz, dedikləri hər şey doğru, heç yer işləmir. Heç bir texnoloji əşyadan yararlana bilmirik. Çünki texnoloji əşyalar ya var işləmir, ya da yoxdur ümumiyyətlə. Balkonun hər tərəfində bu şəkildə nə ləkəsidir bilinmir. Yəni burada nə edə bilərsiniz də bu ləkələr əmələ gəlsin? Yer full belədir yəni. Nəysə, bu bir gündə həqiqətən çox qocaldım. Məncə Ankaradakı oteldə bunlarla rastlaşmayacağıq, amma bilinmir. Şərhlər çox müsbətdir Ankaradakı oteldə və reyting də çox yuxarıdır. Yaxşı da ola bilər, amma rəylərin əksinə pis də ola bilər. Ona görə telefon düşmüşdü. Ona görə gəlin Ankaradakı otelə tez bir şəkildə keçid eləyək. İndi siz saniyələr içərisində bir keçid izləyəcəksiniz Ankaraya, amma mən bu bərbad otelin bu bərbatlığını çəkməliyəm bir gün boyunca, sonra sabah günü Ankaranı çəkməyə gedəcəm və ya 2-3 gün sonra, bilmirəm. Saçım başım da pis gündədir, özümə çeki düzən verib sonra gedəcəm böyük ehtimal. Görüşərik, keçdik. Çek. Oo, siz, buyurun, hoş geldiniz. Bəli dostlar, hazırda da yüksək reytingli otelimizdəyik. Otel Ankara'da, Çankaya bölgəsində yerləşir. Əslində də Kızılay'a da çox yaxındır. Sonra çıxanda onunla videosunu çəkərəm.
Yəni otelin yerləşdiyi yeri çox sevdim. Və oteldə də bu arada bir gündür qalırıq. Yəni dünən qalmışdıq. Dünən yorğun olduğumuz üçün bu videonu çəkə bilmədik. Göründüyü kimi də dağıdıq deyə, bir neçə sayədə dağıda bilməyəcəyimizə görə. İlk öncə otellə tanışaq, sonra da Airbnb yorumlarına baxaq görək. Önümüzdəki saatlarda da təcrübə əsasında yorumlar nə dərəcədə düzgündür. Dediyim kimi bura yüksək reytingli oteldir. Ona görə də şərhlərin yüksək olmasına doğru olmalıdır. Yəni şərhlər doğru olmalıdır bir sözlə. Əslində az reytinglə də elə olmalıdır, siz anladınız. İlk öncə otellə tanış olaq. Otelə ilkin baxışda girən kimi burada bizi şotçik qarşılayır. Burada bizi televizor qarşılayır. Onvo, qəşəng. Burada bizi burada bizi mətbəx qarşılayır. Burada kiçik bir soyuducumuz var. İçi boşdur. Məncə ən azından içinə nəsə qoyub, tamam pullu eləsinlər, amma içinə nəsə qoya bilərdilər. Burada bizi kiçik bir mətbəx. Burada qaz peçi, qaz deyilmiş yox. Elektrik peçi. Burada ərimiş rozetka, burada yıxılmışdım lan. Burada hava filtri var. Yəni burada kiçik bir mətbəx yaradıblar, təmiz stəkanlar falan filan. Amma gözləyərdim ki, məsələn ki, burada eləsinlər. Tava falan da qoysunlar ki, istifadə edə bilək, qazan və s. Yəni ən azından burada belə kiçik mətbəx yaradıblarsa, bunun istifadəsinə də bir şey kömək elə bilərdilər. Bilmirəm. Şərhlərdə baxacağam, ona diqqət ediblərmi? Bundan başqa burada belə geniş bir divanımız var. Burada masa var. Burada nə əlaqə? İstanbulun şəkli var, amma Ankaradayıq. Belə pəncərəsi falan filan. Pəncərədə yataq otağına uzanır. İlk öncə tualetlə tanış edeyim sizi. Ayaq yolu. Yəni, qətiyyən qoxu yoxdur. Səliqəlidir. Belə bir şey. Burada fenimiz var. Şampunu özləri veriblər bu arada. Sonra, yəni təmizdir, qəşəngdir. Havalandırması falan da işləyir. Bunu söndürək, pul yazmasın. Sonra, bura bitdiyinə görə artıq keçə bilərik yataq otağına. Yataq otağına girdikdə bayaqki pəncərə ilə qonaq otağına ayırır. Burada belə geniş bir yatağımız var, 2 nəfərlik. Aydınlatmasını çox sevdim. Bura LED-dir belə, qəşəng eləyiblər. Buralar biraz dağınıqdır, buralara fikir verməyin. Burada belə geniş bir şkaf, bir ədəd. Sonra belə bir də mənzərəsi var. Salam Corolla. Belə bir mənzərə. Və burada nəyi sevdim? Məsələn, burada siz işığı yandırıbsınız və dediniz ki, aman tanrım, yuxum gəldi. Mən yuxuluymuş kimi çəkdəcəm. İndi deyək ki, yuxunuz gəldi və yatırsınız, işıq da yanlıdır. Amma işıq yanlı ola yatdınız da. Uzandınız. Yuxum gəlir. Nə qəşəng yuxudur. Yatdım. İşıq yanlı qaldı. Durum, işığı söndürüm. Yox, ehtiyac yoxdur. Buradakı işıq da buradan kontrol edilə bilir. Yəni bağlantılıdır və qəşəng bir şeydir. Və bununla da bitmədi. Az öncə gördünüz ki, işığı yanlış yandırdım. Çünki yandakı işıq nə üçündür? Yandakı işıq masa lambası kimi bir şey. Təpə üstü lamba. Bunu çox qəşəng ediblər. Yəni bura qaranlıq olanda dünən test elədim. Çox qəşəng işıq saçır. Nə çox, nə az, belə gözəl bir işıq saçır. Bunu da likeladıq. Genel olaraq da ki, kravat rahatlığını gəlin puanlayaq. Kravat rahatdır. Çox rahatdır həqiqətən. Çox xoşuma gəldi. Təmizliyinə də baxsaq, çox təmizdir. Mən çox fikir verirəm buna. Çünki özümlə həmişə çarpayı gətirirəm, amma ehtiyac qalmadı. Çünki iyisi də çox möhtəşəmdir. Həm də çox ağdır, yəni çox təmiz idi. Dünən gələndə də çox sevdim. Yastıqlar da eyni şəkildə həm qəşəng qoxur, həm də ki təmiz idi. Ona görə ehtiyac qalmadı nəsə asmağa. Burada belə nacizanə bir tablomuz var. Genel olaraq xoşladım. Oteldə dediyim o bir-iki tava qaçmadan, tava əksiyi xaric. Yəni başqa da hər şey yolundadır. Oteldə şey yoxdur. İndi isə gəlin Airbnb-də görək nə müsbət rəylər yazıblar və dediyimiz müsbət rəylərlə həmin şərhlər bir-birindən uyumlaşırmı? Yəni buna baxacağıq. Deməli şərhlərə baxırıq. Didər bacımız yazıbdı ki, gayet keyifli bir yerdə, özellikle konumu çok iyi.
haqlıdır, konumu çox yaxşıdır. Sadəcə olaraq Ankaranın özündən asılı olaraq Ankara belə biraz dağlı düzənlikli bir yerdir. Bəxtən də bura biraz dağın təpəsindədir. Qalxana kimi biraz belə əziyyət çəkirsən, elə bir şey var, amma maşın olanlar üçün bir problem deyil. Skuterla da qalxmaq olur, yəni çox da bir problem deyil. Hər hangi bir sorun yaşamadıq. Ankara'ya yine yolumuz düşərsə, yine tercih ederiz. Həqiqətən də mən gəlsəm yenə qalaram. Dediyim kimi hazırda heç bir problem yaşamamışam. Enes qardaşımız yazıb. İyi ortalama bir deneyim. Kaldığımız yer ev değil. 2 odalı suite. Odalardan oluşan bir bina. Her katta 4-5 dairesi var. Eksisi mutfak, ocak var, tabak, kaşık, çatal, bardak var. Fakat ocağı kullanabilecek tava, tencere yok. Haklı. Bunu bayağı ben de demiştim. Ve artı sıcak su bayağı iyi, düz ve ekstra olarak rezervasyon için kimliklerinizle giriş açıyorlar ve imzalıyorlar bilginize. Haklı. Zaten kimlikle giriş almayan yerlerden hemşe katmaya çalışın çünkü merdiven altı yerler olur yani. Hemşe çalışın ki kimliği alsınlar sizden. Yani ele yerlerde kalın daha doğrusu. Çalışan arkadaşlar güler yüzlü, çok yardımcı oldular. O da tertemizdi. Terrasta kaldık, manzara harikaydı. Oha, buranın terras da var. Yani en üsttedir. Maraqlı. O da tertemizdi. Kızılay'a yürüyerek 5 dakika mesafede konumu harika, haklı. Kızılay'a dehşet yakındı. Yani Kızılay'ın AVM'sine de çok yakındı. Ailecek kaldık, temiz ve güvenilirdi. Çok teşekkür ederiz, tekrar geleceğiz. Yorumlar tamamen doğru əks etdirir. Yani yorumlarda necə yazıblarsa həqiqətən də otel elədir. Hə bir də ən önəmli detayı unutdum. Qapıların üstündə rəqəm yerinə belə kvadrat, üçbucaq dairə falan var. Squid Game kimidir məsələn. Bizdə belə kvadratdır. Digər bir otaq aydın. O birləri məsələn belə falan. Otağı təslim elədik. Hər hansı bir problem yarananda çox gülərüz bir şəkildə yola saldıqlarını gördüm. Bizdən əvvəl orada başqa turistlər var idi, xaricilər. Onlara yəni çox xoş dillə kömək eləməyə çalışırdılar. Bina da budur bu arada. Heç nə. Biz də otağı təhvil üçün yenidən yaxınlaşdıq. Yəni çox mehriban, gülərüz, həqiqətən aşırı gülərüzdülər. Xoşuma gəldi. Yəni hər şeylə razı qaldım bu oteli. Nəsə belə bir video oldu. Mənə də çox maraqlı idi. Şərhlər nə dərəcədə düzgün olur. Bu videoda nəyi anlayırıq? Bir yerə getməmişdən əvvəl şərhlərə bir qədər diqqət eləmək sizin və ya cibiniz üçün faydalı olar. Bu qədər. Ankaranı gəzməyə davam edirəm. Siz də videoların davamı üçün kanala abunə olub videoya like atmağı unutmayın. Fikirlərinizi şərh olaraq da yazsanız sevinərəm. Bu qədər. Təşəkkürlər.